Bakıda yol nəqliyyat hadisəsi baş verib. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hadisə bugün günorta saatlarında paytaxtın Binəqədi rayonu ərazisində qeydə alınıb. Belə ki, hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğında Mühafizə Xidmətinin yanğın söndürən avtomobili qəzaya uğrayıb. Nəticədə Nazirliyin bir neçə əməkdaşı xəsarət alıb. Məlumata görə yaralanan şəxslərdən birinin müalicəsi davam etdirilir. Digərlərinin isə ambulator yardım göstərilərək evə buraxılıb. Faktla bağlı araşdırmalar aparılır.